şunu ödüyorum. Rahman Bey efendim. Biraz bakın. Evet, okumam. Ben sıkıntımlar avucu. Hamu birbirini çözüm diyor. Hamu cemaat içinde özünü tamamlıyor başka bir şey. Ben üzüm istedim. Ben bu hakta hiç bilgiyle tanışacaklar. Darmanı. Ya bir efendim istedim. Ben bir darmanı yandım. Bugünkü görevçi var. Ama bak size en çok gazi verdim görevler. Ve diğerler ki niye esas münasebet nedir? Gereksiz, vicdanlı işleyen jurnalistlerle benim münasebetim çekildi. Her zaman değişmeli. Her zaman bir dakika önce bir şey oldu. Evet. Tankta yanmıştı hem de. Yüzüne gözde yanmıştı. Kestiğimi ailemde görüyorum. Elə bir sözlə söhbətdə danışmalar ki, bununla çörək kəsən zaman mən bunun ailəsini ilişmişəm, bununla arxamın biri danışıb. Yəni, elə bir söhbətlər olurdu. Son olaraq, gənclərə nə deyir? Narkotik çəkib, bugünkü gün hər bir şey narkotik halı oldu. Gələn dəfə kim olacaq, onu izləyib görəcəksiniz. Sağ olun, özünüzə yaxşı baxın. Belə bir deyim var. Bunun izləyib. 50 yaşında. Hə. Amma mən istəyirəm qayda 88-ci ilin 7 yaşlı payda. Hə, əgər Bakı payızıdırsə, hələ onun iştirakçısı edindən, ən genç iştirakçı kimindən təqdim etmişdir. Onda uğurunuz kimləri narahat edir payda? Uğur əldə edən insan heç vaxtı başqanın uğurunu müzakirə bir çoxları bilmirlər ki, Polad Bülbüloğlu ayaq üstə qalxanda Artur Gülbül həyatda yoxdur. Həssas bir nəzəmin bir filmdir. Sevinci nədəmi? Mən də artistəm, aktorun emosiyalarım aşıb daşıb. Hansı bir səbəb olmalı ki, sən o ağırda gözəsin. Hələ o təbii bu qədər sağlanır. Bacarırsınızsa elə yaşayın ki, siz dünyadan gülə-gülə biləsiniz, sizi ağlayalım. Thank you.
маркетплейса в вашей точке и продажи сопутствующих товаров. Это простой бизнес. И вести его в
Kimse ata binmeyi biz çok aç değiliz. Epey yorulduk da. Biz